Bakının Nərmanov rayonunun Molla Cümə küçəsində dəhşətli hadisə baş verib. Kanal 13 Axaraza istinadən xəbər verir ki, Molla Cümə küçəsində yeni tikilən asan xidmət binasının önündəki yol ayrıcında iki sürücünün bir-birinə yol verməməsi gərginlik yaradıb. Bu zaman maşından düşən gənclərdən biri 50 yaşlarında olan digər sürücüyə yaxınlaşaraq ona yumruqla zərbə endirib. Yumruğun təsirindən 50 yaşlı şəxs yerindəcə keçinib. Hadisə yerinə polis və təcili tibbi yardım briqadaları cəlb edilib. Qətlə səbəb olan gənc və dostları isə maşınlarını hadisə yerində ataraq qaçıblar.